Meydan mənsim ovun igidliyi cəsarəti O polkovnikinin cəbhədə etdiyi şücayəti Həqiqətən düşmən ordusunun kabusu yoldu Dünya bildi vətənidir Türk əsgərinin qeyrəti Dünya bildi vətənidir Türk əsgərinin qeyrəti Vətən adı hallananda yumruq kimi iş birik biz Qoy hamı bilsin nəyə qadirik biz Vətən adı hallananda yumruq kimi iş birik biz Qoy hamı bilsin nəyə qadirik biz Fəyal iştirak elədi Naxçıvan batalyonu Baş komandan əmir verdi Çatdı düşmənin sonu Xüsusi təyinatda mövqeyini qurdu saxladı Dünyada qəbul elədi Məğlub edilməz onu Dünyada qəbul elədi Məğlub edilməz onu Vətən adı hallananda yumruq kimi iş birik biz Qoy hamı bilsin nəyə qadirik biz Vətən adı hallananda yumruq kimi iş birik biz Qoy hamı bilsin nəyə qadirik biz Qoy hamı bilsin nəyə qadirik biz Cəsur qəhrəmanın şir kimi əskərləri Onlar sağdı dağılmalıdır erməni səngərləri Tarixi qandan yazan əskərlərə xalq borcludur Onların olmaz yer üzündə daha bənzərləri Onların olmaz yer üzündə daha bənzərləri Vətən adı hallananda yumruq kimi iş birik biz Qoy hamı bilsin nəyə qadirik biz Vətən adı hallananda yumruq kimi iş birik biz Qoy hamı bilsin nəyə qadirik biz O 30 illi əsrət Allaha şükür ki bitdi Öz müzəffər ordusuyla bir qeyrəliyə getdi Erməni tarqlarını, silahlarını özəlləşdirib Az zaman ərzində xeyli qənimət əldə etdi Az zaman ərzində xeyli qənimət əldə etdi Vətən adı hallananda yumruq kimi iş birik biz Qoy hamı bilsin nəyə qadirik biz Vətən adı hallananda yumruq kimi iş birik biz Qoy hamı bilsin nəyə qadirik biz Mahnımı Mənsumov Tehrana Müqəddəsdi bizə səni dünyaya gətirmiş ana Ləzgi sən nəyin ki bütün ləzgilərin fəxri sən Fəxr edirik səninlə lazım sana Azərbaycana Fəxr edirik səninlə lazım sana Azərbaycana Vətən adı hallananda yumruq kimi iş birik biz Qoy hamı bilsin nəyə qadirik biz Vətən adı hallananda yumruq kimi iş birik biz Qoy hamı bilsin nəyə qadirik biz